bu gözəl söhbətlərlə, musiqilərlə bu səhərimizi dolğun eləyəcək. Böyük məmnuniyyətlə mən bizim çox istedadlı ifaçılarımızdan biri və çox gözəl bir xanımı dəvət eləyəcəm bura. Gülay Zeynalova bu səhər bizimlədir. Alqışlarımızla, gözəl bir musiqi ilə buyursun.
Şuşa'da ya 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 bir yerde konak kalarsam ayman ya. Ay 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 da ya ayman ya. İstanbul'da süfre sanarsan Teşekkür ederim Gülay Zeynalova. Çok sağ ol Gülay. Hoş gelmişsin. Buyur mikrofonu zahmet olmasa bir sen de salamını getireyim tamaşaçılara. Çok sağ olun. Sabahınız hayır olsun. Ben de bizi izleyen değerli tamaşaçılarımızı salamlayıram. Ankara Sılıcası'nı salamlayıram. Hamınıza çok sağ olun deyirəm dəvət elədiyinizə görə. Ve beni istəyirəm qeyd edirəm ki, bugün beni müşahid edən virtuoz instrumental ansambldır. Ansamblın səbədi rəhbəri Hüseyin Məhəmmədoğludur. Çok güzel. Salamlayırız biz tüm musikçilerimizi.